Bakıda yağan qar maşınlarla yanaşı piyadalar üçün də problem yaradır. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Abubəkirovun verdiyi məlumata görə, yıxılaraq müxtəlif dərəcəli bədən xəsarətləri alanların əksəriyyəti xəstəxanaya yerləşdirilib. Bakı Şəhər Təcili və Təxirə Salınmaz Tibbi Yardım Stansiyasından verilən məlumata görə saat 13:00 üçün hava şəraiti ilə əlaqədar yıxılaraq travmalan 22 nəfər həkimə müraciət edib. Bunlardan 12-si qadındır. Onlar müxtəlif dərəcəli bədən travmaları alıblar. Yaralılardan ikisinə yerində yardım göstərilib, digərləri isə müxtəlif xəstəxanalara çatdırılıblar.